sənaye və infrastrukturun inkişafı layihələri cəmiyyətə fayda verməklə yanaşı, indiki və gələcək nəsillər üçün iqtisadi imkanlar yaradır. Belə layihələrin həm də ekoloji baxımdan dayanıqlı olmasını təmin etmək məqsədilə, əksər ölkələr bu layihələri təsdiq etməzdən əvvəl ətraf mühitə təsirin qiymətləndirilməsindən və ya qısaca MTQ-dən istifadə edirlər. MTQ-ni transsərhəd həyata keçirmək, milli sərhədlərdən kənarda olan xalqlara və təbiətə də fayda verir. Ümumi beynəlxalq hüquqa əsasən, bütün ölkələr digər ölkələrin ətraf mühitinə ciddi zərər vurma riski daşıyan planlaşdırılan fəaliyyətlərinə münasibətdə MTQ-ni həyata keçirməlidirlər. Qabaqlayıcı yanaşmaya və önləmə prinsipinə uyğun olaraq MTQ layihənin planlaşdırma prosesində erkən həyata keçirilməlidir. Transsərhəd MTQ prosedurlarını tənzimləyən aparıcı beynəlxalq saziş ESPO konvensiyası da adlandırılan transsərhəd kontekstində ətraf mühitə təsirin qiymətləndirilməsi haqqında konvensiyadır. 1991-ci ildə qəbul edilmiş və 1997-ci ildə qüvvəyə minmiş bu konvensiyanın tərəfləri Birləşmiş Millətlər Təşkilatının Avropa İqtisadi Komissiyasının, o cümlədən Avropa İttifaqının üzvləridir. Konvensiya bütün BMT üzv dövlətlərinə qoşulma üçün açıqdır. ESPO konvensiyası transsərhəd ətraf mühitə ciddi mənfi təsir ehtimalı ola bilən müxtəlif sahələrdə təklif edilən fəaliyyətlərə tətbiq edilir. Bunlara energetika, nəqliyyat, sənaye, mədənçilik, tullantıların idarə edilməsi, suların idarə edilməsi, kənd təsərrüfatı və meşə təsərrüfatı kimi sahələr daxildir. Ümumi misal kimi elektrik stansiyaları və sərhədlər arası infrastruktur layihələri göstərilə bilər. Konvensiya ətraf mühitin mühafizəsi ilə yanaşı, şəffaflığın, dövlət orqanları ilə məsləhətləşmələrin, eləcə də ictimaiyyətin planlaşdırmada və qərar qəbul etmədə iştirakının artırılması yolu ilə ölkələrə öz ekoloji idarəçiliyini təkmilləşdirməkdə kömək etmişdir. Daha yaxşı məlumatlanan və daha səmərəli verilən qərarlar nəticələri baha başa gələ biləcək səhvlərdən yayınmağa kömək etmişdir. Ölkələr ətraf mühitin qiymətləndirilməsi sahəsində beynəlxalq əməkdaşlığın gücləndirilməsindən faydalanmışdır ki, bu da öz növbəsində sonrakı anlaşmazlıqların və mümkün mübahisələrin qarşısını almağa kömək etmişdir. ESPO konvensiyası ona üzv olan ölkələrə onların öz planlaşdırdığı fəaliyyətlərini müzakirə etmələri və ətraf mühitə zərər vurulmazdan əvvəl belə mümkün zərəri aradan qaldırmaq üçün çərçivə və prosedurları təmin edir. Konvensiya transsərhəd MTQ-nin əsas mərhələləri boyunca ölkələrə bu baxımdan istiqamət verir. Əgər ölkə konvensiyanın birinci əlavəsində göstərilmiş fəaliyyətlərdən hər hansı birini, məsələn, avtomagistral yolun tikintisi, istilik və ya atom elektrik stansiyası, yaxud böyük su bəndinin inşasını planlaşdırırsa, ilk növbədə transsərhəd qiymətləndirməyə ehtiyacın olub-olmamasını müəyyən etməlidir. Əgər belə qiymətləndirmə zərurəti varsa, o, layihənin təsirinə məruz qalan ölkəni və ya ölkələri mümkün qədər tez bir müddətdə bu barədə xəbərdar etməlidir. Təsirə məruz qalan ölkə qiymətləndirmədə iştirak etmək niyyətini bildirməlidir. Əgər iştirak etmək istəyirsə, iki ölkə müvafiq məlumat mübadiləsini həyata keçirir. Onların ictimaiyyətinə bütün bu prosesdə iştirak etmək üçün bərabər imkanlar təmin edilir. Təsir edən ölkə, layihə, mümkün alternativlər, ətraf mühitə təsirlər və təsirləri azaltma tədbirlərinə dair məlumatların daxil olduğu MTQ sənədini yekunlaşdırmalı və təsirə məruz qalan ölkə ilə paylaşmalıdır. Ölkələr daha sonra sənədə dair məsləhətləşmələr aparırlar. Misal üçün, alternativlərə və təsirləri yumuşatma tədbirlərinə dair. Prosesin sonunda təsir edən ölkənin qərar qəbul ediciləri layihənin icrasına, məsələn, avtomobil yolunun, elektrik stansiyası və ya su bəndinin tikintisinə icazə vermək üçün yekun qərar verməzdən əvvəl qiymətləndirmənin, məsləhətləşmələrin və ictimaiyyətin iştirakının nəticələrini nəzərə alırlar və təsirə məruz qalan ölkəni və onun ictimaiyyətini həmin qərar və onun səbəbləri barədə məlumatlandırırlar. Fəaliyyət başladıqdan sonra ölkələr həmçinin onun təsirlərinin birlikdə monitorinq edilməsi barədə qərar verə bilərlər. Transsərhəd MTQ üçün əsaslı bir sistem ölkələrə ətraf mühiti mühafizə etməyə və öz iqtisadiyyatlarını yaşıllaşdırmağa kömək edir. Belə bir sistem eyni zamanda dayanıqlı inkişaf məqsədlərinə nail olmağa kömək edə bilər. BMT-nin Avropa İqtisadi Komissiyası, UNEC, ölkələrə transsərhəd MTQ prosedurunu tətbiq etməyə və effektiv şəkildə həyata keçirməyə kömək edir. UNEC həm ESPO konvensiyasının, həm də onun strateji ekoloji qiymətləndirmə SEQ üzrə protokolunun katibliyi kimi fəaliyyət göstərir.
SEQ üzrə protokol qərar qəbul etmənin daha erkən mərhələsinə müdaxilə edir və dövlət planlarının, proqramlarının və bəzən hətta siyasətlərinin və qanunvericiliyin ekoloji səmərəliyinə fayda verir. Avropa İttifaqının uzun müddətli dəstəyi sayəsində bir sıra Şərqi Avropa və Qafqaz ölkəsi UNEC ilə əməkdaşlıq əsasında konvensiya və onun protokolunu tətbiq etmək üçün hüquqi və praktik tədbirlər həyata keçirmişdir. Hazırda siyasi dialoq və texniki əməkdaşlıq ətraf mühit üçün Avropa proqramı çərçivəsində davam etdirilir.